Etti böyle, bu su niye böyle boş boşuna axır? Aa, tertemiz su israf olunur. Hardan axır bu su böyle? Salam ay kardeş. İşin avan da olsun. Ağacları sulayırsan. Bir bəri gəl görüm, zəhmət olmasa. Bir bəri gəl. Bu qədər tərtəmiz suyu nə üçün israf eləyirsən? Axır gedir bütün su. Bir bura baxın, təzə sulardan xəbəriniz var. Bilirsinizmi? Ənənəvi suldan fərqli olaraq damcı və çiləmək sulu ilə suvarma zamanı sərf edilən suya 60%-dən çox qənaət olunur. Bilirsinizmi bunu? Dupturu, tərtəmiz, saf su. Unutmayaq ki, yaşamın əsas səbəbi suyu, başqa sözlə, həyatımızı qorumağa borcluyuq.